Yay aylarında uşaqlarda dəri ilə bağlı bir çox problemlərə rast gəlinir. Onların dərisi zərif və həssas olduğu üçün tez-tez qızartılar, qaşınmalar, müxtəlif səpkilər yaranır. Uşaqların dərisi böyüklərin dərisindən iki dəfə daha həssas və nazik idi. Ətraf mühitin təsirli zərərli faktorlarına qarşı daha davamsız olurdu. Ya yaz aylarında orqanizm artıq müvazinatını itirmiş olur, A vitaminoz yaranmış olur, eyni zamanda çiçəklərin gül açan vaxtı tozcuqlar allergik reaksiyalara belə səbəb ola bilir. Bu səbəbdən uşaqlarda dəri problemləri daha çox təsadüf olunmağa başlayır. Bəzən həşərat işləmələri də dəridə səpkilərə səbəb olur. Belə halda qızartı görən kimi bəzi valideynlər o hissəyə dərhal spirt vururlar. Həkimlər isə bunun yanlış olduğunu deyirlər. Deməli, nəzərə alsaq ki, spirt əksinə dərin qoruyucu təbəqəsini götürür və biz əksinə uşağın dərisini qorumalıyıq. Zərif olduğuna görə spirtdən qətiyyən istifadə etməməyi məsləhət görürüm. Onun əvəzinə qidalandırıcı, bərpa edici kremlərdən, vasitələrdən, əl altında ən adici çay tikanlı yağı belə, əgər bişməcə zədələnmələr varsa istifadə edə bilərlər. İsti havalarda körpənin əsasən bez istifadə edilən nahiyəsində bişməcələr əmələ gəlir. Pediatrlar tez-tez bezi dəyişdirməyi və uşaqları çimizdirməyi məsləhət görürlər. Açıq rəngli və pambıq parçalardan olan geyimlər geyindirilməlidir. Körpə uşaqlarda isə bez nahiyəsinin uzun müddət havasız qalmasının qarşısını alınması üçün, yəni bişməcələrin qarşısının alınması üçün həmin nahiyə tez-tez havalandırılmalıdır, bezlər tez-tez dəyişdirilməlidir. Bundan əlavə, yay fəslində allergik səpkilərlə özünü göstərən övrələr qeyd edə bilirik. Həkimlər uşaqların dərisində yaranan problemlərə ciddi yanaşmağı və vaxtında müalicəyə başlamağı tövsiyə edirlər. Gülnas Hacıyeva, Emin Tağıyev, Nuray Mustafa, Teleser.